Demek bizim bugünkü mövzumuz olacak kurikulum nedir? Kurikuluma başlayırıq. Kurikuluma başlayarken mövzuları öğrenmemiz için ilk növbədə kurikulumun ne olduğunu bilməliyik. Kurikulum nedir? Kurikulum bir təhsil proqramıdır. Kurikulum nedir? Kurikulum təhsil proqramıdır. Sonra kurikulum nedir? Kurikulum təhsilin məzmunu, təşkili ve qiymətləndirilməsiyle bağlı bütün meseleleri özünde əks etdirən konseptual sənəddir. Demek, sizden soruşuram ki, kurikulum nedir? Cevabın biri deyə bilərsiniz ki, kurikulum təhsil proqramıdır. Bu kısa konkret cevabdır. Ama açması nedir? Daha geniş tərifi nedir? Kurikulum təhsilin məzmunu, təşkili ve qiymətləndirilməsiyle bağlı bütün meseleleri özünde əks etdirən konseptual sənəddir. Tamam, yaxşı, bu ne deməkdir? Bu tərifi açaq. Məzmun nedir? Yəni, mən şagirdə nə öyrədəcəm? Şagird nə öyrənəcək? Məsələn, ibtidai sinif 4-cü sinifə dərs keçirəm. Mən fikirləşirəm ki, məsələn, mən şagirdə əsasın qissələrini öyrədəcəm, köməkçinin qissələrini öyrədəcəm. Şagird əsasın qissələrini, yəni isim, sifət, say, fiil, əvəzlik, zərf öyrənmiş olacaq. Şagird köməkçinin qissələrini, məsələn, qoşma, bağlayıcı, ədat, modal sözlər, nidanı öyrənmiş olacaq. Yəni, məzmun budur. Şagirdə nə öyrədəcəm, şagird nə öyrənəcək. Sonra məzmundan əlavə var təşkil. Təşkil nədir? Dərsi necə təşkil edəcəm? Hansı iş formasından istifadə edəcəm? Hansı iş üsulundan istifadə edəcəm? İş formalarımız hansılardır? Fərdi iş var, cütlərlə iş var, qruplarla iş var, bütün siniflə iş var. İnşallah bunu növbət dərslərimizdə daha ətraflı bir şəkildə öyrənmiş olacaq. Sonra iş üsulları var. Mən hansı iş üsulundan istifadə edəcəm? BİBÖ, auksion, L-Irvin diaqramı, qar topası, rollu oyun və simulyasiya vs. Yəni, təşkil də bu oldu. Hansı iş üsulu, hansı iş formasını istifadə edəcəm. Sonra qiymətləndirmə. Qiymətləndirmə də nədir? Yəni, mən şagirdi necə qiymətləndirəcəm? Hansı qiymətləndirmədən istifadə edəcəm? Diaqnostik qiymətləndirməm olacaq, formativ qiymətləndirməm olacaq, summativ qiymətləndirməm olacaq. Yəni, budur. Kurikulum təhsilin məzmunu, təşkili və qiymətləndirilməsiylə bağlı bütün məsələləri özündə əks etdirən konseptual sənəddir. Məzmun nə oldu? Şagirdə nə öyrədəcəm? Şagird nə öyrənəcək? Təşkil nə oldu? Dərsi necə təşkil edəcəm? Hansı iş üsulu, iş formasından istifadə edəcəm? Qiymətləndirmə nədir? Necə qiymətləndirəcəm? Bu belə tərifini öyrəndik. Sonra UNESCO-nun keyfiyyətli kurikulum üçün meyarları vardır. Yaxşı, keyfiyyətli kurikulum üçün meyarlar hansılardır? İlk növbədə kurikulumun aydın məqsədləri olmalıdır. Kurikulumun aydın məqsədlərinin olması. Yəni, mənim məqsədim nə olmalıdır? Tam aydın olmalıdır. Sonra, kurikulumun bugünün tələblərinə cavab verməsi. Bugünün tələbi nədir? Məsələn, bugünün tələbi ondan ibarətdir ki, müəllim dərsi özü izah etməsin. Şagirdə istiqamət versin və şagird artıq özü öyrənsin. Ənənəvi təlimdə necə idi? Müəllim dərsə girir, sinifə girir, dərs başladı, müəllim sinifə girdi, jurnalı yoxladı, şagirdlərdən dərsi soruşdu, qiymətini yazdı, şagirdlər əyləşdi, sonra dərsi başa salır, izah edir. Zəng vuruldu, çıxı getdi. Amma bu günün tələbi bu deyil axı. Bu günün tələbi odur ki, müəllim şagirdə istiqamət verir. Və çalışır ki, şagird özü axtarış etsin, şagird özü araşdırsın, özü öyrənsin. Bax, bu günün tələbi budur. Sonra proyektorlardan istifadə, lövhədə müəyyən video çarxlarının izlədilməsi, maraqlı şəkillərdən istifadə, motivasiyanın qurulması, refleksiya və s. Bütün bunlar nədir? Bu günün tələbləridir. Sonra, kurikulumun şagirdlərin bugünkü və gələcək həyatları, təcrübələri, arzu və istəklərinə uyğunluğu. Yəni, təhsil sistemində elə qurmalıyıq ki, keçilən mövzular hər biri şagirdin arzusuna,
isteyene uygun olsun. Şagirdin gelecek hayatı için, bugünkü hayatı için faydalı olmuş olsun. Sonra kurikulumun yaşadıkları ölkənin tarixini ve medeniyetini nəzərə almaqla sosial ve iqtisadi baxımdan şagirdler için firavan gelecek qura bilmək məqsədinin olması. Bəli, elə qurulmalıdır ki, məqsəd nə olmalıdır? Firavan gelecek qura bilsinler. Ölkənin tarixi, medeniyeti, bütün bunlar hər biri nəzərə alınmalıdır. Sonra kurikulumun ədalətli və inklüziv olması. İnklüzivlik nədir? Yəni, sağlamlıq imkanları məhdud olan şagirdlərlə, sağlamlıq imkanları məhdud olmayan şagirdlərin eyni sinifdə dərsi cəlb olunması. Məsələn, şagird tutaq ki, 10 yaşı var, məktəbdə təhsil almalıdır. Amma məsələn, anadan gəlmə deyir və yaxud da ki, məsələn, bir yol qəzası baş verib, şagird gəzə bilmir, əl arabasındadır. Onu dərsdən uzaqlaşdırmaq olar mı? Olmaz. Onun da haqqı budur ki, haqqı var ki, normal olaraq digər şagirdlərlə eyni sinifdə tədrisə, dərsə cəlb olunmuş olsun. Sonra kurikulumun şagird yönümlü olması. Şagird yönümlü olmaq nə deməkdir? Yəni, şagirdin marağı, potensial imkanı, arzusu, istəyi, bunlar hər biri nəzərə alınmalıdır. Sonra kurikulumun açıq və çevik olması. Aha, açıq və çevik olmaq nə deməkdir? Baxın, məsələn, 44 günlük müharibə. Nə qədər şəhidlərimiz? Allah hər birinə rəhmət eləsin. Sonra torpaqların alınması. Bu oldu, düzdür. İndi inşallah bütün tarix kitablarında nə olacaq? Həmin bu 44 günlük müharibədən bəhs olunmuş olacaq. Şəhidlərimiz haqqında məlumatlar verilmiş olacaq. Hansı torpağımız hansı tarixdə işğaldan azad olunub? Məlumat verilmiş olacaq. Budur. Yəni, yenilik oldu, nəsə bir hadisə baş verdi, bu cəmiyyət üçün vacibdir, düzdürmü? Gələcək nəsil hər biri bunu bilməlidir. Artıq bunun tez bir zamanda, sürətli bir formada cəmiyyətə yayılması, kitablara salınması. Bax, budur kurikulumun açıq və çevik olması. Baş verən yeniliyin dərsliklərə salınması nümunə verə bilərik. Sonra kurikulumun ardıcıl və əlaqəli olması. Bəs bu nə deməkdir? Yəni, mövzu keçirəmsə, keçilən mövzular bir-biriyle əlaqəli olmalıdır və ardıcıl şəkildə keçilməlidir. Sadədən mürəkkəbə doğru, asandan çətinə doğru. Baxın, bunlar nə oldu? Bunlar UNESCO-nun keyfiyyətli kurikulum üçün meyarlarıdır. UNESCO-nun keyfiyyətli kurikulum üçün təqdim etdiyi meyarlardır. Nəzərdən keçirir bir daha, kurikulumun aydın məqsədlərinin olması, kurikulumun bugünün tələblərinə cavab verməsi, kurikulumun şagirdlərin bugünkü və gələcək həyatları, təcrübələri, arzu və istəklərinə uyğunluğu, kurikulumun yaşadıkları ölkənin tarixini və mədəniyyətini nəzərə almaqla sosial və iqtisadi baxımdan şagirdlər üçün firavan gələcək qura bilmək məqsədinin olması, kurikulumun ədalətli və inklüziv olması, kurikulumun şagird yönümlü olması, kurikulumun açıq və çevik olması, kurikulumun ardıcıl və əlaqəli olması. Bura qədər. Nəsə sualınız var mı? Aydın olmayan nəsə varsa Mənim deyin. yoxdur, aydındır. Bir dənə sualım budur ki, bu Aha. dediniz YouTube'da olacaq. Ha. İndi yəni bugündən və yaxud da sabahtan olacaq. YouTube'dan qulaq asa bilərəm yəni. Baxın, mən indi hal-hazırda dərsi qeyd edirəm. Dərs yazılır. Bax, dərs bu dəqiqə video yazılır. Səsimiz də düşür, ekran da düşür. Dərs bitən kimi videonu YouTube kanalına yerləşdirəcəm, linki sizə göndərəcəm. Linki göndərərsiniz oradan. Linki göndərəcəm. İstədiyiniz vaxt təkrar kimi baxa bilərsiniz. Yaxşı. Aydın. Aha. Sonra keçirik kompetensiyaya. Kompetensiya nə deməkdir? Baxın, kompetensiyanı 5 barmaqla yadda saxlayırsınız. 5 barmaq. Bilik, bacarıq, vərdiş, keyfiyyət, dəyər. Oldu mu 5 dənə? Yani. Oldu. Kompetensiyanı nə ilə yadda saxladıq? 5 barmaqla yadda saxladıq. Bilik, bacarıq, vərdiş, keyfiyyət, dəyər.
Hə. İndi sizdən soruşsa ki, kompetensiya nə deməkdir? Demək bu beşinin də adı olmalıdır. Dördünün, üçünün, ikisinin, birinin adı olsa bu kompetensiya deyil. İndi baxın, kompetensiya insanın bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərinin kombinasiya olunmuş şəkildə istifadəsidir. Bu nə deməkdir? Baxın, məsələn, mən Azərbaycan Dövlət Pedaqoji Universitetinin İbtidai Sinif Müəllimliyi ixtisasını bitirmişəm. Və tutaq ki, 100 baldan 90 bal toplamışam və hal-hazırda məktəbdə işləyirəm. Mənim biliyim var, düzdür. Əgər mən məktəbdə işləyirəm və həmin o şagirdləri öyrədə mənim bacarığım var. Elə müəllimlər var ki, yəni bu danılmazdır, bu həqiqətdir. Elə müəllimlər var ki, məsələn, çox savadlıdırlar, süper savadları var. Amma öyrədə bilmir. Qarşısındakı insanı, qarşısındakı şagirdi, tələbəni, müdavimi öyrədə bilmir. Demək onun biliyi olmasına baxmayaraq, bacarığı yoxdur, düzdür. Amma sən biliyini istifadə edib, qarşındakı şəxsə öyrədə bilirsənsə, bu artıq nədir? Bacarıqdır. Mən 90 bal topladım. Məktəbdə İbtidai Sinif müəllimi kimi işləyirəm. Bilimdən istifadə edib şagirdləri öyrədirəm. Okey. Mənim şagirdlərim öyrənə bildisə, bu mənim nəyimdir? Bacarığımdır. Artıq mən 1 il, 2 il, 3 il, 4 il, 5 il, 6 il işləyirəm də hər il şagirdlərlə işləyirəm. Artıq təcrübəm var. Və bundan o qədər istifadə edirəm ki, məsələn, mən artıq 5-ci ildir ki, 1-ci sinif şagirdinə, 2-ci sinif şagirdinə, 3-cü sinif şagirdinə və yaxud da 4-cü sinif şagirdinə dərs keçirəm. Artıq illərdir dərs keçirəm deyə mənim təcrübəm var. Həmin bu da nəyə çevriləcək? Vərdişə çevrilmiş olacaq. Keyfiyyət və dəyər. Dəyər nədir? Məsələn, milli və bəşəri dəyərləri öyrətmək. Şagirdə məsələn, isim, sifət, say, əvəzlik, zərf və yaxud köməksiz qısələri və yaxud faritika, leksikologiya bunu öyrənməklə kifayətlənmirəm. Bununla yanaşı milli dəyərlərimizi, bəşəri dəyərlərimizi, bəşəri nədir? Dünya. Milli dəyərlərimizi, dünyada olan o bəşəri dəyərləri də öyrətməliyəm. Hə, bunların hamısı da varsa, artıq keyfiyyətli bir təhsil var. Bu da oldu mu kompetensiya? Yani. Oldu. Məsələn, mən müəlliməm, uşaq hazırlaşdırıram. Tutaq ki, və yaxud da müəllimlərin işə qəbul imtahanına hazırlaşdırıram, sertifikasiya imtahanına hazırlaşdırıram. Biliyim var, qarşımdakı insanı öyrədə bilirəmsə bu nədir? Bacarı. Artıq illərdir bu işi görürəm deyə bu nəyə çevrildi? Vərdişə çevrildi. Bax, bu da kompetensiya. Kompetensiya nə deməkdir? İnsanın bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərinin kombinasiya olunmuş şəkildə istifadəsidir. Daha sonra davam edirik. Kompetensiyalar siyahısı 2016-cı ildə Avropa Şurası tərəfindən təqdim edilmişdir. Demək, kompetensiyalar siyahısı neçənci ildə kim tərəfindən təqdim edilir? 2016-cı ildə Avropa Şurası tərəfindən təqdim edilmiş olacaq. Aha. Və müasir dövrdə insanın yiyələnməli olduğu kompetensiyaları əzbər bilməlisiniz. 8 dənə kompetensiya var. Müasir dövrdə insanın yiyələnməli olduğu 8 kompetensiya var. Hansılardır? Ana dilində ünsiyyət, xarici dillərdə ünsiyyət, riyazi savad, elm və texnologiyada kompetensiyalar, kompüterdən istifadə kompetensiyası, öyrənməyi öyrənmək kompetensiyası, sosial və vətəndaşlıq kompetensiyası, təşəbbüskarlıq və sahibkarlıq kompetensiyası, mədəni məlumatlıq və özünü ifadə etmək kompetensiyası. Baxın, ana dilində ünsiyyət kompetensiyası. Bu nə deməkdir? Yəni, hər birimiz ana dilində danışmağı, ana dilində ünsiyyət qurmağı bacarmalıyıq. Bu bir.
İçinizə hansı oldu? Xarici dillərin ünsiyyət kompetensiyası. Bu nə deməkdir? Ana dilimizlə yanaşı ən azından bir dənə də olsa xarici dili bilməliyik. Əsas lazım olan xarici dili bilməliyik. Məsələn, əvvəllər ən çox tələb olunan dil hansı dili idi? Rus dili idi. Amma indi hal-hazırda Rus dilindən çox İngilis dili tələbi var. Demək, artıq məcburuq. Çünki işə qəbul zamanı hər hansı bir dövlət işində işlədikdə belə və yaxud hardasa bir administrator və yaxud da bir reception işlədikdə belə işləmək istədikdə belə, adi bir işdə belə sənin o xarici dili istəyirlər. Sonra riyazi savad, elm və texnolojide kompetensiya var. Yəni sənin riyazi savadın olmalıdır. Ən azından sadə, minimal biliklərin olmalıdır ki, sən gündəlik həyatda baş çıxara biləsən. Ən azından sən, məsələn, mağazaya gedirsən. Riyazi savadın olmalıdır, düzdürmü? Alışverişdə. Sonra kompüterdən istifadə kompetensiyası. Yəni sən mütləq şəkildə kompüterdən istifadə etməyi bacarmalısan. Ən azından Word-dür, PowerPoint-dir, yəni kompüteri açıb yandırmaqdır və s. Yəni sadə bir şeyləri bilməlisən. Müasir dövrün tələbidir. Öyrənmək kompetensiyası. Bu nə deməkdir? Öyrənməyi öyrənmək. Məsələn, deyirsiniz ki, riyaziyyat mənə çətin gəlir. Mən riyaziyyatı öyrənə bilmirəm. Mən necə edim ki, riyaziyyatı öyrənim? Özünüz üçün yollar axtarırsınız. Məsələn, müəllimlə hazırlaşırsınız və yaxud da əlavə olaraq YouTube-dan video izahlara baxırsınız və yaxud da gedib fərdi müəllimlə hazırlaşırsınız və yaxud qrupla hazırlaşırsınız və yaxud özünüz ən sadə kitabdan başlayırsınız. Mürəkkəb kitablara doğru, çətin kitablara doğru, sadədən çətinə doğru irəliləyirsiniz. Va öyrənmək kompetensiyası budur. Və yaxud deyirsiniz ki, mən kurikulumu öyrənə bilmirəm, yadımda qalmır. Necə öyrənə bilərəm? Yol axtarırsınız. Məsələn, mən YouTube-dan izahlara baxmalıyam və yaxud müəllimin izahını dinləməliyəm və yaxud da kitabı özüm oxuyaraq öyrənməliyəm və yaxud da yazaraq öyrənməliyəm. Yəni, özünüz üçün yol fikirləşirsiniz. Sonra sosial və vətəndaşlıq kompetensiyası. Sosial nədir? Artıq yəni sən bir fərd olaraq, şəxs olaraq sosiallaşırsan, cəmiyyətə adaptasiya olmalısan. Sən cəmiyyətdə bir vətəndaşsan, düzdürmü? Cəmiyyətdə bir vətəndaşsan və artıq cəmiyyətə adaptasiya olmalısan. Budur. Təşəbbüskarlıq və sahibkarlıq kompetensiyası. Bu nə deməkdir? Bax, bir işə təşəbbüs etmək, onun sahibkarı olmaq. Məsələn, mən İqtisadiyyat Universitetini bitirmişəm. Mən biznesmen olmaq istəyirəm. Biznesmen olmaq üçün edirəm. İlk növbədə özüm öz işimi qurmalıyam da, düzdür. Özüm öz işimi qurmaq istəyirəm. Bunun üçün təşəbbüs göstərirəm. Buna nə edirəm? Təşəbbüs göstərirəm. Artıq məsələn bir mağaza açdım, öz işimi qurdum, ona nə oluram? Sahibkar oluram. Təşəbbüskarlıq və sahibkarlıq kompetensiyası budur. Sonra mədəni məlumatlıq və özünü ifadə etmək kompetensiyası. Mədəni məlumatlıq nədir? Yəni, baxın, məsələn, Qız Qalası, Şirvanşahlar Sarayı, Şəki Xan Sarayı və s. Tutaq ki, məsələn, tarixi abidələrimiz haqqında məlumata sahib olmalıyam. Və bunu qarşımdakı insana öyrətməliyəm. Tutaq ki, mən mütləq şəkildə Qız Qalasıdır, Şirvanşahlar Sarayıdır, Şəki Xan Sarayıdır və s. Bunlar haqqında məlumatlı olmalıyam. Məsələn, mən övladlarımı ora aparanda quru-quru gəzdirməklə kifayətlənməməliyəm. Nə etməliyəm? Onlara bu haqda da məlumatlar verməliyəm. Və yaxud da dərs keçirəm, şagirdlərimi ora gəzməyə aparacağım. Düzdür. Quru-quru gelib divarlara baxıb gəlməyin bir mənası yoxdur. Bunlar haqqında məlumatım olmalıdır. Və bunu övladlarıma, şagirdlərə və yaxud başqa digər şəxslərə öyrətməliyəm. Bu budur. Demək, müasir dövrdə insanın yələməli olduğu kompetensiyalar hansılar oldu? Ana dilində ünsiyyət kompetensiyası, xarici dillərdə ünsiyyət kompetensiyası, riyazi savad, elm və texnologiya kompetensiyalar, kompüterdən istifadə kompetensiyası, öyrənməyi öyrənmək kompetensiyası, sosial və vətəndaşlıq kompetensiyası, təşəbbüskarlıq və sahibkarlıq kompetensiyası, mədəni məlumatlıq və özünü ifadə etmək kompetensiyası. Sonra 21-ci əsr insanına lazım olan bacarıqlar var. Aha, yaxşı. 21-ci əsr insanına lazım olan bacarıqlar hansılardır? Tənqidi təfəkkür, yəni kritik, yardıcı yanaşma, yəni kreativ, əməkdaşlıq, yəni kooperasiya, ünsiyyət, yəni kommunikasiya,
informasiya savadlılığı, media savadlılığı, texnoloji savadlılığı, seviklik, liderlik, təşəbbüskarlıq, produktivlik, yəni məhsuldarlıq və sosiallıq. Və bunlar 21-ci əsr insana lazım olan bacarıqlardır. Kompetensiyalar ayrıdır, bacarıqlar ayrıdır. Kompetensiyaları Aşağı. əzbərləyin ki, bacarıqlarla qarışdırmayın. 21-ci əsr insana lazım olan bacarıqlar, tənqidi təfəkkür, kritik. Tənqidi təfəkkür nədir? Yəni, müəyyən bir məsələn əsəri oxudun, ona öz fikrini bildirməlisən. Tənqidi deyəndə təkcə mənfi nəzərdə tutulmur ha. Məsələn, bir əsəri oxudum, onunla bağlı mənfi fikirlərimi də deyə bilərəm, müsbət fikirlərimi də deyə bilərəm. Bax, bu tənqidi təfəkkürə aiddir. Sonra yaradıcı yanaşma, kreativ, yəni yeni nəsə yaratmaq. Bax, məsələn, kompüterlər, telefonlar, planşetlər, müəyyən məsələn dərmanlardır, robotlardır. Yaradıcı yanaşma deyilmi? Təbii ki, yaradıcı yanaşmadır. Kimisə yaradıcılığının məhsuludur. Sonra əməkdaşlıq, yəni kooperasiya, insanlarla əməkdaşlıq etmək. Məsələn, bir şirkətlə əməkdaşlıq edirəm. Ünsiyyət, kommunikasiya. Məsələn, digər insanlarla ünsiyyətə girirəm. Söhbət edirəm. Ətrafımda olan insanlarla, istər iş həyatında olsun, istər məişət həyatında, yəni gündəlik həyatımız olsun, ünsiyyətə girirəm. Sonra informasiya savadlılığı, yəni hər bir kəs informasiya savadlılığı olmalıdır, müəyyən informasiyalara malik olmalıdır. Media savadlılığı, media nədir? Televiziya, radio, kompüter, telefon. Yəni televiziyadan, radiodan, kompüterdən, telefondan gələn məlumatları öyrənmək. Texnoloji savadlılıq, texnoloji savadlılıq nədir? Texnologiyadan istifadə etməyə bacarığı, kompüterdən istifadə etməyə bacarığı, telefondan istifadə etməyə bacarığı. Çeviklik. Çeviklik nədir? Yəni sən çevik olmalısan. Gün ərzində, məsələn, plan qurursan ki, plan işləri görəcəksən. Artıq nə edirsən? Çeviklik göstərirsən işlərini görmək üçün. Sonra liderlik. Liderlik nədir? Yəni sən lider olmalısan. Lider olaraq məsələn çalışmalısan ki, ailəni önə çəkmiş olasan, ailəni məsələn daha yaxşı yaşadasan və yaxud da bir ölkəni, bir qrupu irəli çəkəsən. Budur. Təşəbbüskarlıq. Təşəbbüskarlıq nədir? Dediyim kimi, məsələn, bir işi qurmaq üçün təşəbbüs göstərirsən. Təşəbbüs göstərib işini qurub, məsələn, onun sahibkarı olursan. Sonra produktivlik nədir? Digər adı məhsuldarlıqdır. Yəni, gününü məsələn məhsuldar keçirirsən. Tutaq ki, mən universitetdə təhsil alıram. Səhər 8-də dərsə gedirəm. Saat 1-də dərsim bitir. 8-də başlayır, 1-də bitir. Düzdürmü? Məsələn, evə gəlirəm 2. Hə, 2-dən sonra mən günümü necə məhsuldar keçirə bilərəm? Məsələn, gedib əlavə kitablar oxuya bilərəm, kitabxanaya girə bilərəm və yaxud da evdə oxuya bilərəm kitabımı və yaxud gedib part-time, yəni yarı işlə işləyə bilərəm. Günümü məhsuldar keçirə bilərəm. Bax, budur. Sosiallıq. Sosiallıq da nədir? Yəni cəmiyyətdir. Ortaq mənafe və maraqlar çərçivəsində qarşılıqlı əməkdaşlığın qurulmasıdır. Qarşılıqlı əməkdaşlığın qurulması üçün sosiallaşmaq bacarığıdır. Yəni cəmiyyətə adaptasiya, bir növ adaptasiya olmaq bacarığıdır. Bu da 21-ci əsr insana lazım olan bacarıqlardır. Tənqidi təfəkkür, yəni kritik, yaradıcı yanaşma, yəni kreativ, əməkdaşlıq, yəni kooperasiya, ünsiyyət, yəni kommunikasiya, informasiya savadlılığı, media savadlılığı, texnoloji savadlılığı, çeviklik. Sonra gəlir nə? Liderlik, təşəbbüskarlıq, produktivlik, məhsuldarlıq və sosiallıq. Sonra bir də lifelong learning mədəniyyəti var. Lifelong learning nədir? Ömür boyu öyrənmədir. Lifelong learning ömür boyu öyrənmə. Beşikdən qəbrə qədər öyrənmə. Məsələn, kurikulum yarınanda bəzi müəllimlər, yəni çox müəllimlər bunu inkar etdilər. Nəyə lazımdır? Ənənəvi təlimlə keçirik. Kurikulum, məsələn, artıq onları çətin olduq. Onlar hamısı təlimə yönləndirildi, öyrədildi. Artıq ənənəvi təlimdən uzaqlaşmalıdır. Yeni dərs metodundan keçməlidir. Çox müəllim bunu inkar etdi. Amma lifelong learning mədəniyyətində deyir ki, sən ömür boyu öyrənməlisən. Sənə yenilik verilirsə, sən bu yeniliyi öyrənib tətbiq etməlisən. Qarşındakı insanı öyrətməlisən. Sən buna qarşı çıxmamalısan. Ömür boyu öyrənmədə, yəni deyir ki, nə yenilik varsa bunu inkar etmək əvəzinə zaten sənin inkarın, belə deyək, sənin inkarın heç bir şey yaramış olmayacaq da loru dilə deyək. Heç bir şey yaramır sənin inkarın. İnkar et. Artıq bu qaydadır. Kurikulum, sən bunu tətbiq etməlisən. Öyrənib şagirdlərə bu metodla dərs keçməlisən. Demək, ömür boyu öyrənmədə sən sənə verilən yeniliyi
iteleme əvəzinə onu qəbul etməlisən və öyrənib həmin yeniliklə şagirdlərinə dərs keçməlisən. Lifelong learning ömür boyu öyrənmə mədəniyyəti də budur.